Ben başa düşdüm ki, burada yani müqavimətin mənası yoxdur da. İndi real vəziyyət budur ki, məni bura tutmağa gətiriblər bura. Yani pərdəni çəkib müstəntiq həyətdə bir tankı göstərsəydi, deyəcəkdim, bəli, mənimdir. Üstündəkiləri çıxardı, çıxartdım, qoydum stolun üstünə. Göstərdilər bir-biri, bu açar sənindir, bəli, sigaret sənindir, bəli, alışqan sənindir, bəli. Narkotikadan göstərdilər, dedim, bu mənim deyil, bu mənim üstümə qoydular burada. Prezident İlham Əliyevin məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında imzaladığı sərəncamda əfv siyasında adı olan Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Əli Kərimlinin sürücüsü Paşa Umudov da azadlığa buraxılıb. Kanalımıza müsahibə verən Umudov saxlanılma və həbs edilmə prosesindən danışıb mübarizəsini davam etdirəcəyini qeyd edib. Xatırladaq ki, Paşa Umudov 2019-cu ilin 16 oktyabr tarixində Cinayət Məcəlləsinin 234.2-ci, yəni satış məqsədi ilə qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri əldə etmə və ya saxlama, hazırlama, istehsal etmə, emal etmə, daşıma, göndərmə yaxud qanunsuz olaraq narkotik vasitələri və psixotrop maddələri satma maddəsi ilə təqsirli bilinərək 4 il 6 ay həbs cəzasına məhkum edilmişdi. Umudov bugünə qədər və bu gündə ittihamın doğru olmadığını, şəxsinin siyasi fəaliyyətindən dolayı həbs edildiyini bildirməkdədir. Xəbərim dünən oldu. Ehtimal edirdim ki, düşəcəm. Alınma dəqiqləşdirə bilməmişdim. Dünən axşam çağı artıq bizdə o xüsusi şöbən əməkdaşı siyahını mənə göstərdi. Adımı orada görəndən sonra adımı, soyadımı görəndən sonra əmin oldum ki, mən də düşmüşəm əffə. Dünən axşam çağı məlumat aldım, dəqiq məlumatı. Mən şəxsim tərəfindən heç bir müraciət olmayıb. Danışığa da gəlmişdilər, söhbətimiz də oldu. Mən də dedim, mənim heç kəsin əffinə ehtiyacım yoxdur. Çünki mən bir cinayət törətməmişəm ki, kimdənsə əff diləyim. Verərlər öz işləridir, verməzlər öz işləridir. Bunun qismət belə gətirdi ki, əffi verməli oldular. Həbsdə olduğunuz dönəmlərdə nələri qaçırdınız? İnformasiyaları. Ən çox həbsxanada informasiya qıtlığıdır ən çox. Mən də informasiya acıyam belə deyək. Çöldə ictimai siyasi proseslərdə çox az məlumat alırdım həddindən artıq. Ona görə çox narahat idim, nigaran idim. O informasiya qıtlığı adama bir növ əziyyət verir belə deyək də. Çünki 15 dəqiqə cəmisi telefon müddətin olur. Onda da bilmirsən, ailə ilə danışasan, bilmirsən. Alırdım hərdən məlumat, az məlumat alırdım. Yəni, qaniyyədici məlumatlar deyildi. Telefon danışıb, bəli, həftədə 2 dəfə normadır, 15 dəqiqə. Ona maniyyə yox idi. Amma deyim ki, mənim kənar telefonları yığmağıma nəzarət var idi. Bəzən xəbər tutanda deyirdilər, icazə almalısınız, olmaz. Yəni, ərizə ilə danışırdı o da. O ərizədə də telefon nömrələri göstərilirdi. Başqa nömrə yığmağa artıq icazə vermirdilər. Bu da çox güman ki, mənə vermirdilər də. Amma, məsələn, digərləri istədiyi telefonu yığa bilirdilər, istədiyi nömrələrlə danışa bilirdilər, istədikləri qədər. Düzünə qalsa, mənim həbsim gözlənilməz deyildi. Yəni, üstən düşmüşsünüz ki, sizin siyasi fəaliyyətinizlə bağlıdır, sırf cəhəri üzrə? Mənim həbsim sırf siyasi fəaliyyətimlə bağlıdır. Yəni, düz yoluna getdiyim yerdə, oktyabrın ayın 15-i 2019-cu ildə, artıq saat 7-yə qalmışdı, təxminən 10 dəqiqə. 2 günü də evdən çıxmırdım. Çünki 19 oktyabra piket elan edilmişdi və tutulacağını zənn edirdim ki, tutula bilərəm. Çünki ondan əvvəl 2 dəfə 2019-cu ilin yanvarın 17-sində həbs olundum miting qabağı. Daha sonra martın 29-u həbs olundum, 1500 qədər təkrar getdim həbsə. Bu səfərdə piket elan edilmişdi və fikirləşirdim ki, mənə həbs edə bilərlər. Ona görə də dar axşam çağı evdən çıxdım ki, indi bu vaxtı yəqin ki, həbs etməzlər.
Gəldim biraz aralıdakı çayxanaya. Orada mənə lazımlı olan adamları görmədim. Qalxdım ki, yuxarı çayxanada ola bilərlər. Yuxarı çayxanaya getdiyim vaxtı 3 nəfər hücum elədi üstümə. Özünüz yaxşı bilirsiniz, Azərbaycan polisinin vətəndaşı həbs eləmə qaydasını. Həmən mənim qollarımı vurmaq istədilər, biraz alınmadı. Çünki bunlar mülkü paltardaydı. Mən müqavimət göstərdim, siz kimsiniz axı, nə istəyirsiniz? Dedilər ki, biz polisdənik. Polisdən deyəndən sonra müqavimət göstərməyi dayandırdım. Yəni bilirəm ki, polisə müqavimət məsuliyyət yaradır. Ondan sonra isə oturdu da maşına. Ondan əvvəl daha doğrusu, maşına oturmamışdan əvvəl mənim idman gödəkçəmin sol cibinə bir büküm narkotika qoydular. Mən həmən başa düşdüm ki, bu narkotikadır. Və onu çıxartdım, onların maşının üstündən tulladım əks tərəfə ki, utanmırsınız, siz mənim üstümə narkotika qoyursunuz, ayıb olsun sizə. Həmən o narkotikanın üstümə qoyan bandatil dediyimiz idarənin işçisi Rəşad Verdiyev qaçdı, təkrar onu gətirdi. Mənim maşını 30 lirandan sonra qoydu cimmə, yenə də cimmin zamokunu çəkdi. Sifatçının sol cibində zamok vardı, onu çəkdi. Ondan sonra xəbər aldım hansı idarədənsiz, dedilər mütəşəkkildənik. Həmən başa düşdüm ki, mən həbsə gedirəm. Bu həbsimlə bağlı nə araşdırma olacaq ki, siz bilmirsiniz Azərbaycan məhkəmələri, məhkəmə deyil, məshəkədir. Hakimə də dedim ki, burada nəyə lazımdır məsələni uzatmaq? Həqiqət günəş kimi ortalıqdadır, hamımızın gözünü deşir. Mən durub nəyisə ispatlamalı deyiləm ki, burada. Buna ehtiyac da yoxdur. Amma bir şey başa düşürəm ki, məni bu şəkildə açıq-aşkar həbs eləyib eləməkdə məqsədiniz başqalarına görk olsun deyə. Bu mənanı kəsb edir ki, yəni baxın, siz də müxalifətçilik edəsiniz, siz də bu şəkildə şərləyib tutub salarıq içəri. Yəni, mən narkotikanın satıcısıyamsa, mən həbs olunan kimi ilkin prosedur əməliyyat qaydası tələb edir ki, mənim yaşadığım mənzildə axtarış aparılsın. Xeyr, heç bir axtarış aparılmadı, heç mənzilmə də getmədilər mənim. Gətirdilər baş mütəşəkkil, cinayətkarlıqla baş mütəşəkkil mübarizə idarəsinə. Orada da təzdən cimmə iki paket, əlavə olaraq iki kibrit qutusu həcmində. Marixuana qoydular, şalvarımı sağ cibinə. Ondan sonrasında mən başa düşdüm ki, burada müqavimətin mənası yoxdur da. İndi real vəziyyət budur ki, mənə bura tutmağa gətiriblər bura. Yəni, pərdəni çəkib müstəntiq həyətdə bir tankı göstərsəydi, deyəcəkdim, bəli, mənimdir. Bunu mənim deyil demək, bir mənası yoxdur. Mənə heç bir fiziki təzyiq, işgəncə olmadı. Daha doğrusu, mən ona şərait yaratmadım. Yəni, sizə nə lazımdır? Buna qol çəkim, gətirim qol çəkim. Narkotika, amma narkotikanı mən demədim mənimdir. Mənim üstümə baxış keçirilən zaman əməliyyatçı, sonra 20 manatlıq vəkil, ondan sonra orada digərləri mənə həbs edənlər, üstündəkiləri çıxardı, çıxartdım, qoydum stolun üstünə. Göstərdilər bir-biri, bu açar sənindir, bəli, sigaret sənindir, bəli, alışqan sənindir, bəli. Narkotikanı göstərdilər, dedim, bu mənim deyil, bu mənim üstümə qoydular burada. Mən bunu hakimdən tələb elədim ki, orada çəkiliş oldu həmən ərəfədə. Zəhmət olmuşsa, diski qoyun bura. Mən inkar eləmişəm ki, bu mənim deyil. Amma o çəkilişi məhkəmədə qoyan olmadı, baxış keçirilmədi ona. Yəni, aydın məsələyədir də, belə deyək. Beləliklə, tədqiqatçı yazdı, pozdu. İmzaladığı var. Sonraki kağız çıxızı da heç düzünə qalsa oxuya da bilmirdim. Çünki mənim eynəyimi mənə vermirdilər. Mən müsbət iki taxıram. O olmasa mən oxuya bilmərəm. Mən müstəntiqdən tələb edirdim ki, mənim eynəyimi gətirsürür. O da deyirdi ki, eynəyi bilmirlər hara qoyurlar. Mən oxuyayım, sən qol çəkkinə. Dedim ki, mən onsuz da qol çəkəcəm də, bunun sadəcə olaraq bir baxım görün, bəlkə adamı ölümüz adı yazırsınız bura. Mən görün, burada nədir də bu? Heç olmasın. Narkotikatçı gətirin bura, qolluyum, yaxşı. Onsuz da bunu mənim boynuma qoyacaqsınız. Bu minvallı sənədləri zədi kağız-çığızı imzaladıq. Yalancı məhkəmə, filan bəs məhkəmə, 4 ton 10-da 6 il.
Az petrol yaxşı yol, belə bir söz var da xalq arasında. Gəl tanış olaq, gözəlim. Gel babanın yanına, mən birinci dəfədir görürəm onu. Hə, görməmişəm, bir yaş 8 aylıqdır. Çünki mən Zülsələm qızım üçün toyun vaxtını biz təyin elədik. Noyabrın 23-nə, oktyabrın 15-i mənə həbs elədilər. Və bu toyda iştirak eləmək üçün ayrıca bir məhkəmə açdıq Nərmanov rayon məhkəməsində. Ki, heç olmasa bir 2-3 saatlıq toya icazə verin ki, valideyindir, geçsin, xeyir, dua versin. İcazə vermədilər təəssüf ki. Çox gözəl diqqət oldu. Mən sizə deyim ki, dostlarım tərəfindən, əqidə dostlarım, yoldaşlarım tərəfindən çox böyük mənəvi dayaq oldu mənim üçün, arxa oldular. Onlara bir səmimi qəlbdən təşəkkür edirəm, minnətdaram hamısına. İctimaiyyətin amma münasibəti necə oldu, mən onu bilə bilmədim. Çünki, yenə də deyirəm, informasiya qıtlığı səbəbindən. Amma dostlar, yoldaşlarımla, partiyadaşlarımla hamısından çox razıyam, mən dindən artıq, sağ olsunlar. Təbii ki, yola davam. Yola davam, bir həbsinə bizi indi yolumuzdan dönəsi deyilik ki, biz demokratiyanı bu ölkəyə gətirməliyik. Bizim qarşımızda duran məqsəd amal budur. Təkrar tutacaqlar, bu üçünlə tutsunlar buradayım.